Sənə deyirəm, nə vaxta qədər evdə oturub bu haqsızlığa göz yumacaqsan? Hər gün bir deputat çıxır, səni, məni, hamımızı təhqir edir. Niyə gedib Qarabağda könüllü işləməsinlər? Hansı hal gəlmişik ki, bu deputatlar bizləri qul kimi görür. Vallahi getməyəcək bu hakimiyyət dinci yolla. Çünki İlham Əliyevin yetəri qədər özünün büdcəsi var ki, maliyyəsi var ki, hansı beynəlxalq təşkilatlar və Avropa Şurası və yaxud digərləri Azərbaycanı məhkəməyə verirsə, bu hakimiyyəti məhkəməyə verib qalib gəlirsə, təzminat davasını ödəyir, söhbət də burada bitir. Biz sustuqca onlar daha da güclənir. Boş-boşuna ora-bura, hara istəyirsiniz şikayət eləyin, heç kəs sizin şikayətlərinizə baxmır. Heç kəs bizim şikayətlərimizə baxmır. Haqlarımızı tələb etmək istəyiriksə, təşkilatlanmalıyıq. Rayonlar, bütün rayonlar bir-bir etiraz etməlidir, inqilab etməlidir. Yolları bağlamalıyıq. İcra başçılarını əsir götürüb haqqımızı tələb edənə qədər davam etməliyik. Bu hakimiyyət xalqdan qorxmasa, vallahi sonumuz uçuruma gedir.